Deməli dəyərli müdəbbimlər biz qaldığımız yerdən q q samitinin tələffüzü ilə bağlı qaldığımız hissədən davam edək. Deməli q q samiti yadınıza qasın. Q hərfi dörd səsi ifadə edir. Gəlin görək hansı səslər verir. Biz dedik ki K hərfi beş səsi ifadə edir. K hərfinə K səsini, X hissəsini, deməli K hərfi K səsini verdi, X hissəsini verdi, K -səsini, səsini verdi, Y səsini verdi və eləcə də Q samitini, Q səsini verdi, yəni Q hərfi. İndi görək Q hərfi hansı səsləri verir. Deməli dəyərli müdəbbimlər yadınıza qasın Q hərfi Q hərfi ilə qıf səsinə verir. Görək bu qıf səsinə nə zaman verir? Yadınızda qalsın, qıf səsinə o zaman verir ki, sözün əvvəlində gəlirsə və ya hoxda iki səizin arasında işlənirsə. Məsələn, yazıram tutaq ki, qənimət. Qənimət. Görürsüz, sözün harda gəldi? Əvvəlində gəldi qə samiti. Sözün əgər əvvəlində işlənirsə, deməli qə samiti olduğu kimi qalacaq. Məsələn, yazıram quyu q hərfi sözün arasında gəldi, ön hissəsində gəldi. Deməli olduğu kimi tələffüz olunacaq. Yəni biz yazanda da, deyəndə də quyu şəklində deyəcəyik. Və ya o da başqa bir nümunə yazaq. Məsələn, yazıram tutaq ki qoyun. Gördüyünüz kimi q hərfi sözün əvvəlində gəldi. Deməli olduğu kimi tələffüz olunacaq. Eləcə də iki sait arasında gördüyünüz zaman da q hərfi olduğu kimi qalır. Məsələn, deyirəm ki, iki sait arasında məsələn yazıram ki tutaq aqil. Görürsüz q hərfi iki saitin arasında işlənib. Deməli qsa q səsi burada tələffüzdə biz elə aqil şəkildə də deyəcəyik aqil. Və ya uxta yazıram tutaq ki naqil. Naqil. Q a və i saitinin arasında işləndiyinə görə q samiti olduğu kimi tələffüz edəcək. Pis tələffüzdə bunu naqil şəklində deyəcək. Aydın oldu? Yəni heç bir dəyişiklik baş verməyəcək. Deməli q hərfi nə zaman olduğu kimi tələffüz olunur? Sözlərin əvvəlində və eləcə də iki sait arasında işlənərsə olduğu kimi tələffüz olunur. Bunu unutmayın. Vericə də yadınızda qalsın dəyərlilə müdavimlər. Q hərfi o zaman olduğu kimi qalır ki, q samitindən sonra cingiltil samit gəlsin. Tutaq ki, yazıram burdan maqnit, düzdür? Q-dan sonra nə gəlir? N samiti, n cingiltil samit. Deməli q olduğu kimi qalacaq. Yəni q samitindən sonra cingiltil samit gələrsə, əvvəl yox, sonra cingiltil samit gəlirsə q olduğu kimi qalır. Maqnit yazıb maqnət də deyirik. Məsələn, yazıram tutaq ki, ə, tutaq ki, yazıram ə, iqlim iqlim. Gördüyünüz kimi qıdan sonra nə gəlirsə, də l da cin git səmti. Tələffüzdə necə olacaq? Elə iqlim şəklində qalacaq. Yəni heç bir dəyişiklik baş verməyəcək ki, bunu da unutmayın. İndi görək q hərfi q bildik ki, q hərfi q səsini verdi. Gəlin ikinci görək hansı səsi verir. Q hərfi dəyərlə müdavimlər yadınızda qalsın ki, x səsinə də verir. Yadınızda qalsın, milli mənşəli sözlərdə sözün sonunda gələn q hərfi x kimi olur. Nə zaman? Özündən sonra heç bir söz gəlmədikdə, ta ki mən yarpaq yazıram deyəndə necə deyəcəm yarpaq şəklində. Özündən sonra heç bir söz gəlmədi də. Yəni yarpaq sözü sadəcə olaraq söz olaraq bu formada yazdıqsa, biz bunu tələffüzdə yarpaq şəklində deyəcəyik. Aydın oldu? Və ya xodda özündən sonra samitlə başlanan söz və ya samitlə başlayan şəkilçik gələndə q-nı biz x kimi deyəcəyik. Məsələn, deyirəm yarpaqda ya üzr istəyirəm. Yazıram yar paq yarpaqda Görürsüz qıdan sonra d samiti ilə başlayan bir şəkilçi gəlib. Biz tələffüzdə bunu yarpaq da şəklində deyəcəyik. Niyə? Çünki samitlə başlanan şəkilçi gəldi. Eləcə də samitlə başlayan sözlə gələndə, məsələn deyirəm ki yarpaq qırmaq. Qırmaq. Düzdür? Yarpaq qırmaq deyirəmsə, samitlə başlanan söz gəlir. Deməli biz bunu yarpaq qırmaq şəklində tələffüz eləyəcəyik. Bu da yadınızda qalsın. Deməli milli mənşəli sözlərin sonunda işlənən q hərfi ə, özündən sonra heç bir söz gəlmədikdə və ya samitlə başlayan söz gəldikdə və ya da samitlə başlayan şəkilçik gəldikdə x səsinə verir. Elincə də dəyərli müdaviimlər q hərfi ğ səsinə də verir. Gəlin görək ğ səsinin nə zaman verəcək. Yadınızda qalsın ki özündən sonra sözlərin sonunda q hərfi məsələn yazıram qonaq Düzdür, qonaq. Qonaq sözündən sonra saitlə başlayan şəkilçi və ya hətta saitlə başlayan söz gələrsə, o zaman qınığı kimi deyəcəyəm. Məsələn, qonağım var deyirəm, qonağım. Biz bunu ğ şəklində deyəcəyik. Qınığı ğ ilə əvəzlədik. Niyə? Çünki saitlə başlayan söz gəldi. Və ya hətta deyirəm ki, qonaq təkcə qonaq otağı Necə tələffüz eləyəcəyik biz bunu? Qonaq otağı şəklində tələffüz edəcəyik. Yəni transkripsiya içərisində yazıram. Yadınıza qasın. Niyə? Çünki saitlə başlanan söz gəldi. Deməli belə qənaətə gəlirik ki, q hərfi sözlərin sonunda özündən sonra saitlə başlanan şəkilçi vəsaitlə başlanan sözgələrsə, biz q hərfini ğ kimi tələffüz eləyəcəyik ki, bunu da bilmiş olduq. Və son olaraq da 4-cü səsi də verim. 4-cü səsdə q hərfi yadınızda qalsın ki, k səsini verir. Bu nə zaman baş verir, dəyərlilər müdəbbimlər? Yadınızda qalsın ki, k səsini qoşa q samiti işləndiyi zaman biri qı ilə əvəz olunur. Məsələn, 9 yazırıq, 9 deyirik. 8 yazırıq, 8 deyirik. Və ya da ım, taqqıltı yazırıq, taqqıltı deyirik. Yəni q-nın biri taqqıltı birincisi q ilə əvəz olunur, ikinci isə olduğu kimi tələffüzdə qalır. Hesab edirəm ki, bu məqamda aydın oldu. Amma mərmələr, yadıza qaşın, bəzi mürəkkəb sözlər var ki, onlar qoşa qı ilə işlənir ki, bunlar tələffüzdə qx əvəzəməsi ilə işlənir. Məsələn, yazıram ta ki açıq, qəlbli sözü açıq qəlpli. Deməli, dəyərli müdavrələr, burada açıq qəlpli sözündə biz bunu açıq qəlpli şəklində deyəcəyik. Qn-ı ilə əvəzlədik. Bunun da səbəbi yadınızda qalsın ki, e, səbəbi e, deməli, iki müxtəlif sözün birləşməsindən əmələ gəldiyinə görə yaranan bir prosesdir. deyə e, izahımı da verdik. Sonra müəllimlər, yadınızda qazın ki, e, həmçinin alınma sözlərdə yadınızda qalsın ki, e, q hərfi q səsi verir. Məsələn, məntiq yazıram məntiq deyəndə məntiq deyirik, deyəndə biz bunu q kimi deyirik. Niyə q kimi dedik? Çünki alma məşə. Və yadıza qalsın ki, burada saytla başlayan şəkilçik artırılıqda heç bir dəyişiklik baş vermir. Yəni k-nin yəvəzlənməsi baş vermir ki, bunu da unutmayın. Və yax da yazıram əxlaq, yazıram əxlaq deyirəm. Tutaq ki, filoloq yazıram, filoloq deyirəm və s. Yəni bu alma sözlərə xas olan bir xüsusiyyətdir ki, q hərfi k səsini vermiş oldu. Hesab edirəm ki, izahlarım sizin üçün aydındır. Qaranlıq qalan və istədiyiniz hansı mövzular varsa, şərhlər bölməsinə yazın. Çatını çəkdiyiniz mövzuların izahını növbəti videolarımızda çəkək və göndərək. Hər birinizə uğurlar.